tane bu pesto bunu bir tane ocağa kalırız, bir hafta onu pişiririz. Her yerde gaz var, bir tane butu gaz yok. Öyle şey mi olur? 4 kilometre yolda. Kəndimizin qazı yoxdur. Yanımızdan qonşu kəndlərə gedir qaz xətti, amma bizə çəkmirlər. Çox 4 kilometrlik bir yol qaz kəməri çəkilməlidir. Bununla bağlı biz neçə dəfə müraciət etmişik, icra hakimiyyətinə də müraciət etmişik, açıq mikrofonda da qazla bağlı müraciət etmişik, amma bizim işimizə baxılmır. Yəni bu da meşələrin kəsilməsinə gətirib çıxardır. Bu da bizim oksigenimizin azalmasına, ağacların kəsilməsinə gətirib çıxardır. Çox xahiş edirik. Ki, yəni bu qədər şəhidi olan, qazisi olan, müharibə iştirakçısı olan bir kəndə bir qazı çəkmək o qədər mi böyük problemdir? İkinci dünya müharibəsinin iştirakçısıyam. 260 manat pensiya alıram. Onun bir ay 160 manatını oduna vermişəm. Meşədən gətirmişəm. 15 manat doğramağına vermişəm. 5 manat daşımağına vermişəm. Qaz istəyirəm, işığımı yaxşı yansın. Suyum o yoxdur. Yaxşı qoysam bulağını da çəkiblər. Yoxsa biz qırılırdıq susuz burada. Mən çaydan gedib, mənim 90 yaşım darva çaydan gedib, mən bir kanistir su gətirə bilmirəm axı o içməyə. Bizim əsas problemimiz qazdır. Özünüz görürsünüz də cəmiyyət nə formada yaşayır. Əgər qazımız olsa hər bir şey normal olar. Qaz saçan dünyanın hər yerində lazımdır. Almaniyanın o başında qaz var, bizim 4 kilometrdə qaz yoxdur. Göl-gölə getmişik, Sokardan gəliblər. Orada da çəkdilər, belə dedilər ki, bu yaxın günlərdə baxılacaq. Şəhid ailəsi də gedib bu kənddən 2 nəfər, 3 nəfər. Onlar da danışdı orada. Sonra da icra başçının yanına getdik. O da özü gəldi şəxsən bura. Gəldi, baxdı, dedi, suyumuzu da, gölümüzü də, qazımızı da, hər şeyimizi dedi, gedib danışacaq, həll eləyəcək. Sokar Azərqaz İstehsalat Birliyi olaraq regionların qazlaşma prosesini sürətlə davam edətdiririk. Və bu, deməli, birliyin öz daxili imkanları, resursları hesabına həyata keçirilir. Bu baxımdan qazlaşma prosesində mərhələlik prinsipi qorunur. Bu baxımdan söz gedən kəndlərin də, yəni Göygöl rayonunun Danyeri və Yalqışlar kəndlərinin də qazlaşması növbəti mərhələlərdə nəzərdə tutulub. Gördün mü? Hala bax, yanır, bax, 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 bizim odun keçimiz. Belə.